Gecənin sehri verilişinin çəkiliş qrupu ikinci çərşənbə axşamını, yəni o çərşənbəsini kənd əhmətlidə, kənd həyatına uyğun keçirmək qərarına gəldi. Novruzun, daha doğrusu çərşənbə axşamının ilk dəvəti Aşıq Pəri İncilərindən gəldi. Bəli, şairə Güllü Tomarlının qonağıyıq. Hələ həyətə girməmişdən düğünü xoş iyi bizi valeh elədi. Əslində, axşama, şərin qarışmasına xeyli var. Amma Güllü xanımın plovu deyəsən hazırlanır. Deyir, o düstə aş qoymuşam, atda lavaş qoymuşam, bir gözəli sevmişəm, yolunda baş qoymuşam. Sonra deyir, aş gəlir, ay, aş gəlir, xörəklərdən baş gəlir. Aha, deyəsən xanımlar artıq düğünü süzürlər. Səadət xanım Buta, Pərvanə xanım Zəngəzurlu, Güllü Tomarlı hazırladıqları düğünü artıq hazırlayıblar. Bu düğüyə o qədər sevgi ilə yanaşırlar ki, plovun dadlı olacağına heç bir şübhəmiz qalmır. Yaxınlıqdan keçənlər, darvazadan boylanan uşaqlar da həyətə doluşurlar. Axı, adətə görə çərşənbə axşamlarında heç kəs həyətin darvazasını, evinin qapısını bağlamaz. Yeni tikirlərdə biz bu adətlərdən uzaq düşmüşük, amma kənd Əhmətlidə ta qədimdən qorunan bir çox adətlərimizin şahidi oluruq. Əslində buna sevinirik. Deyəsən, Aşıqpəri incilərinin qızları saç üstündə təsəli bişirmək qərarına gəliblər. Qızıl üzüyün xası, silindi könlümün yası, ağlımı başımdan aldı ay Dilşad, bir zalımın balası. Əzizim aya baxdım, sir dolu aya baxdım, Novruz gətir bəxtimi, uçubdur aya baxdım. Amma insafən deyim ki, aparıcımız Dilşad xanım qızlara əməlli dərsi oldu. Qollarını çırmalayıb keçdi iş başına. Bişirdiyi fəsəlinin iyi ətrafa yayıldı. Dadını isə dadanlar bildi. Əsl fəsəli belə olurmuş. Təzə bişirdi. Hələ bir burada dadına baxaq. Sözlə, kənd Əhmətlidə əsl kənd həyatını yaşadı. Şairə Güllü Tomarlının ocağında xoş bir bayram əhvalını duyduq. Həyat qədim əşyalarla bəzədilmişdi. Deyim ki, bunlara sadəcə bəzək əşyaları kimi baxmaq sadəlövlük olardı. Ona görə də hər bir əşya barədə kimin nə söyləyəcəyini bilmək istədik. Sən demə, Aşıq Pəri İncilərinin qızları hər şeydən yetərincə məlumatlıymışlar. Mən bildiyimə görə bu gərdək, necə olur? Mən deyəcəm sonra. Bu gərdək, bizi gəlin köçəndə asardılar bu gərdəyi. Qocalar həmişə qızlara deyərdi ki, alxış eləyəndə sənə qırmızı gərdək qurulsun. Atalarımızın bütün əməllərində bir müqəddəslik var. Eləcə də bu gərdəkdə bir müqəddəslik var. Bu gərdəyin o qotazları yoxdur mu? Ona yengələr deyərdilər. Gərdəyi asandan sonra deyərdilər ki, yel vurub yengələr oynayır. Yəni, gəlin köçəndə gəlinin yanında yengə olardı, oğlan yengəsi, qız yengəsi. Ona görə də bu qotazları yengələrə bənzədiblər. Bir gərdəyi asarlardı ki, bəylə gəlin o ailə üzvləri olan qaynata, qaynananın yəni arada bir pərdə rəmzidir. Əhd eləyirlərmiş ki, yəni gələn il bu vaxt oğlumun bir oğlu olsun, nəvəmlə bərabər açın bu gərdəyi. Bax, elə arzu diləklə də gərdək qurar, gərdək sökərlərmiş. Fürsətdən istifadə edənlər də oldu. Gözəl Kəlbəcərli qonaqların çoxluğundan, həyətdəki səsküydən istifadə edib qulaq falnada çıxdı. Üz gözündən, təbəssümündən hiss edirdim ki, nəsə yaxşı bir söz eşdi. Tək arzularınız üçün olsun, gözəl xanım. Mən yaxalandım. Sən yaxalandın. Deməli, gözəl Kəlbəcərli qulaq falına çıxıb. Ne işittin? Axşamınız xeyir olsun, gecənin sehrini salamlayıram dinləyicilərini. Elə mən gəldim ki, Aşıq Pəri İnciləri görün mənim haqqımda dil qodum edirlər, yoxsa xoş xəbərmi? Sağ olsunlar, dedilər ki, artıq aşımız hazırdır. Aşıq Pəri İncilərinin qızları üzük falına da baxdılar. Nə deyirik? Təki falınızın fərmanı olsun.
Bu fərmanın xoş sorağı bizə də çatsın. Ağ kəlağayın ortası, sarıyanın ortası. Allah muradını versin, gələn bazar yerdə bəzər. Ha, xəbərində. Ay, gələn gözəl. Qələmin ucu haça, saçı bağladım saça. İki doğulan istərəm, məni götürün qaçın. Artıq hava qaralır. Həyətdə qalınan tonqal hamını ətrafına səsləyir. Bəli, qara zurnanın sədaları altında qızlar tonqalın ətrafında yallı gedirlər. Əziz həmvətənlər, dünyanın hər yerində yaşayan bütün azərbaycanlılar, bayramınız mübarək olsun. Gün o gün olsun, bax bu tonqallar Qarabağda çatılsın. Qız gəlinlərimiz Qarabağda yallı getsinlər. Eşitdiyimiz bu qara zurnanın səsi Qarabağda. Çatılmış tonqallar ətrafında Azərbaycanın ər igidləri at minib, qız gəlinlərimiz isə gözəl bir əllərində xonçalar rəqs etsinlər. Bayramınız mübarək olsun. Bəli, sazın sözün sehrindən ayrılmaq istəməsək də kənd əhməsini tərk edirik. Axı, Dilşad xanımın bir neçə saatdan sonra canlı efirdə verilişi var.